Her şey güzeldir hayatta, özün bir zerre güzellik yaradabilsen. Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Bugün Muğam ifaçısı Kamilə Nəbiyevanın toyudur. Axşam Nüqtası xəbər verir ki, məclis Bakıda restoranlardan birində keçiriləcək. Gecəyə sənət adamları dəvət edilib. Qeyd edək ki, Kamilə prodüser Pərvin Fətəliyev ilə ailə qurur. Cütlüyün nikahı ötən ayın 29-unda olub. Onlar ötən həftə İsmailədə də qız toy ediblər.